Ağcabədidə polisin keçirdiyi əməliyyatlar zamanı son bir ay ərzində 20 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdəy regional qrupundan verilən məlumata görə, Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində çətinə bitkisinin kultivasiyasını təşkil edən rayon sakini Qədir Sultanov saxlanılıb. Onun həyat yanı sahəsinə baxış zamanı agrotexniki qaydada qulluq edərək yetişdirdiyi çətinə bitkilər aşkarlanıb. Bundan əlavə, son bir ay ərzində polisin keçirdiyi əməliyyatlar nəticəsində narkotiklərlə əlaqəli daha 19 nəfər saxlanılıb. Bu tədbirlər zamanı 10 kilogram müxtəlif növ narkotik vasitənin qanunsuz dövriyyədən çıxarılması təmin olunub. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.